Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılış efirdədir. Aktual verilişinin bugünkü qonağı hüquq müdafiəçisi Sədaqət Paşayevadır. Sədaqət xanım, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Sədaqət xanımla biz cəmiyyətdə olan bir çox aktual məsələlərdən danışacağıq. Elə Sədaqət xanım, ilk sual olaraq mən sizə Azərbaycandakı insan dəyərləri barəsində soruşmaq istəyirdim. Azərbaycanda insan dəyərlidirmi? İnsan faktoru belə. Aha, insan faktoru həqiqətən də çox, yəni həm çox geniş, həm də çox aktual, çox maraqlı bir sual oldu. Yəni bunu çalışam ki, yəni müəyyən çərçivələrlə bunu ifadə edeyim. Doğrudan da çox çətindir, yəni bunu belə ifadə eləmək ki, dəyər var yoxsa yoxdur. Əgər belə baxsaq ki, dövlət-vətəndaş münasibətlərində bu dəyər olduqca aşağı səviyyədədir. Yəni bu həqiqətən də dövlətin vətəndaşı olan münasibəti aspektindən baxsaq. Amma insanların bir-birinə olan münasibətlərində isə müəyyən məndə bu dəyərlər var. Məsələn, bu toplumun genindən gələn bir dəyərlərdir, qarşılıqlı hörmət filan. Məsələn, bu bizim, biz uzun müddət bilirsiniz ki, Sovetlər rejimində yaşadıq. Və bu Sovetlər rejimi fərqli bir ənənələr, fərqli bir dəyərlər sistemi idi. Və insanın təpədən idarə olunan bir cəmiyyət, yəni insanın özünü ifadə edə bilmədiyi bir cəmiyyət artıq müəyyən bir vərdişlər formalaşdırır. Yəni insanın həm baxışında, onun harada işləməsindən və kim olmasından asılı olmayaraq və bu yuxarıdan idarə olunma insanları itirir yəni. Vətən insan kimliyini, insan dəyərini itirmiş olur. Və biz də, məsələn mən də bir sovet vətəndaşı kimi formalaşdım və biz müstəqillik qazanana qədər, yəni bu düşüncə tərzi, yəni sanki yuxarıdan bir tapşırıq gözləyən, yuxarıdan müəyyən dəyərlərin bütün idarə olunması ilə bağlı fikirləri yuxarıdan gözləmək bir baxışı var idi. Yəni, kimsə özünü ifadə etmək üçün hər hansı bir vasitəsi yox idi, imkanları belə yox idi. Sadəcə insanlar təhsil alırdı, müəyyən bir peşələrə yiyələnirdi və özünün ona verən imkanlarını reallaşdırmaqla məşğul olurdu. Və bu dəyərlər doğrudan da çox acı bir dəyərlərdir. Məsələn, mən dünyada məsələn, heç bir dövlətin tərkibində bir rejim daxilində məsələn, 30 milyondan çox insan itkisi olubdur. Və biz bu faktları bilmirik. Sonradan Sovetlər Birliyi dağılandan sonra bizə məlum oldu ki, təkcə Stalin hakimiyyəti dövründə bu və ya başqa formada 30 milyon insan həyatını itirib bu rejimdə. Yəni, bu artıq onu göstəricisidir ki, bu rejimdə insan ümumiyyətlə dəyər olmayıb. Yəni, insan həm siyasi əqidəsinə görə ola bilər, məsələn, insanın işçi qüvvəsindən istifadə edən zaman və yaxud da ki, hər hansı bir siyasi dəyişikliklər zamanı kütləvi şəkildə bu insanları məhv edirdilər. Yəni, həqiqətən də biz bugün o rejimin bir parçasıyıq. Biz müstəqilliyimizi əldə etsək də, bizdə hələ bu dəyərlər, yəni hansı ki müstəqil dövlətdə insan özünü ifadə etmək, müəyyən ictimai siyasi tutumların formalaşması prosesi çox təəssüf olunan odur ki, formalaşmadı. Yəni çox zəif formalaşdı. Və bu həqiqətən də bizdə o dəyərlərin yüksək səviyyədə olması, lazımi səviyyədə olması, yəni ənənədən gələn o insanlıq kimlik dəyərini inkişaf etdirilməsi ilə bağlı, yəni o fikri ifadə edə bilmirik. Yəni bugünkü iqtidar, bugünkü müxalifət, bugünkü Azərbaycan cəmiyyəti, yəni sanki o Sovet cəmiyyətinin bir parçasıdır. Yəni o idarəçilikdir. Yenə yuxarıdan idarə olunma. Yenə də aşağıda ictimai siyasi unsurların formalaşmasına maraq göstərməmək. Vətəndaşın bu prosesin içində iştirakında və onun çünki vətəndaş o prosesdə iştirak etməsə, o heç vaxt o dəyərini anlamayacaq. Dəyər düşüncə tərzidir. İnsanın kimliyinin formalaşmasıdır. Bu həqiqətən də bizim üçün hələlik çox yarım çıxdı. Sovet dövründən misal çəkdiniz. Əslində mən Sovet dövrünün təbliğatçısı olmaq istəmirəm, çünki sevmirəm. Elə rejimləri ümumiyyətlə sevmirəm. Ancaq həqiqət də demək lazımdır. Doğrudur. Siz insan itkilərindən söz açdınız. Doğrudan da Sovet dövründə, Sovetlər dövrü bitdikdən sonra biz öyrəndik ki, nə qədər insan itkiləri olub. Hətta sonradan onlar da məlum oldu ki, laborator müayinələr və yaxud da ki, araşdırmalar, alimlərin axtarışları birbaşa, indi heyvanlar üzərində xarici ölkələrdə aparırlar ilk olaraq bunu, orada isə birbaşa insan üzərində aparılırmış. Hətta bura qədər faktlar var idi Sovet dövründə, amma cəmiyyətdən gedir söhbət Sədaqət xanım. Sovet dövrünün son illərini mən də yaşamışam. Yaşım zatən o vaxta çatıb, ona görə mən də görmüşəm. Amma bir şey var idi Sovet dövrünün son dövrlərində. Kimsə intihar etmə, kimsə hansısa bir, belə deyək də, kimsə ehtiyacı var
Ona diqqət necə idi? İntihar söhbəti bir xeyli ajitaja səbəb olurdu, bir xeyli o barədə danışılırdı. Kiminsə nəyəsə ehtiyacı olanda hamı çalışır ki, ona kömək eləsin. Hətta hökumət orqanları belə çalışırdılar ki, həmin insana yardım etsinlər. Azərbaycanda indi bunu görmək mümkündürmü? Bilirsiniz, biz Sovet hətta sevmədiyimiz bir rejimlə indiki mühiti müqayisə etmək istəyirəm. Əslində biz indiki rejimi dünyada heç bir, yəni hər hansı bir ictimai siyasi quruluşla müqayisə etmək yəni edə bilmirik. Yəni çox çətindir. Yəni bizdə məhkəmə sisteminin işləməməsi və ya da bələdiyyə institutlarının işləməməsi, ümumiyyətlə yəni vətəndaşın öz yerində olmaması, yəni dəyərlərinin olmaması, istər bu gün qanunvericilik prosesində onların ümumiyyətlə mənafeyi nəzərə alınmaması, yəni bunlar hamısı yəni təbii ki, digər hər hansı bir ölkəyə müqayisə eləmək biraz çox çətindir. Yəni mən inkişaf eləmiş ölkələri nəzərdə tuturam. Amma nədən Sovet hökuməti biz o dövrünü yaşadıq ki, Sovet dövrü o dövrü artıq nisbətən məsələn, o repressiyaları bitirmiş, müharibəni bitirmiş və müharibənin dağıntılarını nisbətən aradan qaldırmış. Məsələn, o dövrdə də məsələn çox sayda insanlar təbii ki, vətəndaş özünü itaat etmirdi. Çünki vətəndaş artıq razılaşmışdı o quruluşla. Yəni artıq etiraz edənlər yox, məhv olmuşdu onlar, artıq sıradan çıxarılmışdı o insanlar bu və ya başqa formada. Yəni onlar repressiyalar formasında İkinci Dünya müharibəsinə təsəvvür edirsiniz ki, məsələn, Stalinqrad vuruşmasında hətta tərcüməçinin olmaması ucbatında minlərlə insan ölübdü bir vuruşmada. Yəni doğru düzgün təlimatı anlanmamaq ucbatından. Yəni orada hətta müharibənin bilirsiniz ki, çox amansız qanunları var. Hətta orada belə, yəni ona lazım olan əskərlərin taleyini belə bu rejim o qədər də qoruyub və onları həqiqətən də səmərəli istifadə edə bilməyib. Yəni mən danışdığım şeylər, yəni bir rejimin insanı olan münasibətini demək istəyirəm. Yəni insan dəyərinin niyə bu günə düşdü? Nədən biz bu qədər insanlığın dəyərinin aşağı olmasının şahidi oluruq? Yəni bunun kökü oradan gəldi. Çünki əsas qaynağı odur. Amma biz bu demək deyil ki, biz Sovet rejimində yaşasaq da çox sayda öz milli kökdən gələn dəyərlərimiz vardı. Biz onları itirməmişdik, onlar qalırdı nə qədər olmaya. Məsələn, amma buna baxmayaraq biz o dəyərlər üzərində biz o münasibətlərimizi formalaşdıra bilmədik. Biz o həqiqətən bizdə çox ağırdır bu sistemi danışmaq. Məsələn, bizdə qadınlarla bağlı münasibət. Məsələn, mən uzun müddət bilirsiniz ki, qadın cəmiyyətində və qadın dəyərləri ilə bağlı, qadınların cəmiyyətdə aktivliyinin artırılması ilə bağlı maraqlı olan bir mütəxəssis kimi onu görə bu məsələyə nöqtəyə toxunuram ki, çünki cəmiyyətdə uzun illər, məsələn, bizim toplum olaraq, millət olaraq qadınlara həmişə dəyər verilib. Heç vaxt qadın hüquqsuz olmayıb. Yəni, kağız üzərində deyək, qanunlarla deyək, məhrum olunmayan bir dəyərlərimiz var. İlk səs vermə hüququ belə. İlk səs vermə hüququ belə, hətta. Yəni, bu özü deməkdir ki, Azərbaycan Cumhuriyyətində var. Ümumiyyətlə, yəni, qədimdən baxanda, bizim dastanlarımıza baxanda ilk qadının adı çəkilir, sonra kişi adı. Məsələn, bütün bunlar hamısı göstərir ki, yəni, kökdən gələn dəyərlərdə qadına çox böyük dəyər var, yəni. Baxmayaraq ki, müxtəlif ictimai siyasi quruluşlarda bu düşüncə tərzi dəyişilibdir. Müəyyən repressiyalar, müəyyən mədəniyyətə və kültürə daxil olan dəyərlər müəyyən mənada aşındırıbdır. Amma buna baxmayaraq yenə də qalır. Amma indi siz baxın, görün ki, son 10-15 il ərzində bu dəyərləri biz inuslaşdıra bildirmik. Məsələn, bu dəyərlərin həqiqətən, məsələn, bugün qanunvericiliyin mövcud imkanları var ki, bərabər hüquqlar var. Məsələn, bərabər imkanlar var, bərabər hüquqlar var, yəni təmin olunur qanunvericiliklə. Konstitusiyada bu hüquqlar təmin olunur. Amma real həyatda bu imkanlar varmı? Yəni, bu imkanlar yaradıldı mı? Yox, yaradılmadı. Yəni, çünki qadın dəyərli olmayanda toplum dəyərsiz olur. Çünki qadın kültür yaradıcısıdır. Bir qədər gender məsələ pozursunuz. Birisi nəyə görə dedim? Mən orada əslində bunu düşünmürəm ki, mütləq qadın üstdə olmalıdır və yaxud da qadın daha hüquqları təmin olunmalıdır. Deyil. Sadəcə, qadın istər-istəməz mədəniyyət və kültürün yaradıcısıdır. Yəni, o baxımdan təbii ki, bərabər hüquqluq anlayışı baxımdan. Yəni, o eyni zamanda qadın göstəricisidir bunun. Məsələn, Atatürkün, deyəsən, belə bir kəlamı var. Deyir, bir millətin səviyyəsini bilmək istəyirsənsə, o millətin qadının səviyyəsinə bax. Bu artıq göstərici o baxımdan dedim. Əslində bu qadının ümumiyyətlə... Qadın səviyyəsinə söz düşmüşkən sizin əlinizdə bir araşdırma var idi. Daha doğrusu sizin araşdırmanız deyildi. Bu xarici bir araşdırma istəyirdim. O barədə danışasınız ki, orada Azərbaycan Hansı sırada durur? Bu Amerikanın Amerika xəbərləri və dünya məlumatlı Amerika xəbərləri və dünya məlumatları adında bir Amerikanın böyük bir mətbuat
orqanının araşdırmasıdır. Mən orada çox təəssüf elədim ki, təsəvvür edin ki, birinci yerdə orada Danimarka, Skandinaviya ölkələri ki, hansı ki bugün gender bərabərliyi ilə bağlı tam o siyasəti formalaşdırıblar. Artıq parlamentdə qadınlar 50-50-yə otururlar. Həmin o, yəni bu artıq həqiqətən də bu göstəricidir ki, bu xalqlar heç əsrin əvvəlində öz qadınlarına seçki hüququ verməmişdilər. Məsələn, onlar 20-ci ildə, 28-ci ildə, bəzilər 40-cı ildə, bəzilər 30-neçənci ildə seçki hüququ verdilər rəsmi olaraq qadınların, yəni siyasi prosesdə iştirak etmək hüququ verdilər. Amma buna baxmayaraq, bugün bu göstəriciyə görə onlar birinci yerdə dururlar ki, məsələn, qadınların daha rahat yaşadığı ölkələr aspektindən birinci, ikinci yerdə dururlar ki, bu sırada təbii ki, Amerika 13-cü yerdə durur, Türkiyə 39-cu, deyəsən, Səudi Ərəbistanından hətta sonra durur, Səudi Ərəbistan 28-ci yerdə durur. Təsəvvür edin ki, Azərbaycan bu sırada axırıncı yerlərdə durur. Ən axırıncı yerdə durur. 60 ölkə arasında aparılan araşdırmada axırıncı yerdə durmaq, yəni mən bu araşdırma haqqında məlumat oxuyanda həqiqətən mən kövrəldim. Mən həqiqətən də, yəni biz yəni bu elədir ki, biz bunu deyə bilmərik ki, bu hər hansı bir siyasi dövlətin bizə təzyiqidir və yaxud da bizi gözdən salmaq üçün. Məsələn, bir mətbuat orqanıdır, onun üçün maraqlı da araşdırma aparır və bu həqiqətən hər bir doğru düzgün mətbuatla məşğul olan orqanın vəzifəsi və funksiyası olmalıdır ki, çünki o problemləri dəqiq bilmək üçün mütləq araşdırma aparmaq lazımdır, sorğu aparmaq lazımdır ki, sən ölkədəki vəziyyətlə bağlı, yəni və gələcək təhlükələrlə bağlı insan ictimaiyyəti doğru düzgün informasiya verəsən. Yəni yazıların, analitik yazıların da buna hesablanmalıdır. Yəni mən o araşdırmanı görəndə mən həqiqətən də çox üzüldüm ki, biz bu qədər, hətta bizim ölkəmiz 95-ci ildən bilirsiniz ki, konvensiya qoşulub, öhdəlik götürüb və 2006-cı ildə bununla bağlı qanun qəbul edibdi ki, mən bunu təmin edəcəm yəni. Amma buna baxmayaraq, bugün qadınların ən rahat yaşadığı ölkələrin araşdırılması zamanı axırıncı yerdə durmaq həqiqətən çox təəssüf olunandı. Baxmayaraq ki, bu qədər ziyalısı olan xalq. Yəni, mən uzun müddət qadınlar təşkilatında işləyəndə hüquq fakültəsinin tələbə qızları gəlir ora. Məsələn, Bakı Dövlət Universitetinin hüquq fakültəsinin yarıdan çoxu qızlardır. İnanırsınız ki, o qədər ağıllı, o qədər intellektli qızlardır bu qızlar. Amma bugün cəmiyyətə baxırsan, yoxdur bu insanlar. Çox azdırlar yəni. Sanki cəmiyyətdə insana verilən dəyər baxımından, yəni bir qısqançlıq var. Yəni biz, mən düşünürəm ki, yəni bu qədər təhsildə özünə yer tutan, özünü intellektdən artıran bu xanımlar nədən idarə etmədə yoxdular? Nədən bunlar vətəndaş cəmiyyətində? Nədən yoxdular Sədər xanım? Sizdən soruşaq. Orada niyə yoxdular? Çünki tək ailə faktoru rol oynamır yəqin ki. Burada qadınların öz rolu. Yox, qadınlar öz səhfləri də olur. Qadınların da öz səhfi belə ola bilər. Seçim səhfi deyək. Doğrusu, hə. Əslində, qadın peşə seçəndə artıq özü üçün bir strategiya müəyyənləşdirir ki, mən boşuna bu... Mən tək peşə seçimi demirdim, mən həyat seçimi nəzərdə tutdum. Xanımlar oxuyurlar, düzdür, amma çox azı istəyir ki, cəmiyyətə qatılsınlar. Bu da var, onların öz içlərindən gəlmir. Yox, amma Kamran bəy, mən... İşləmək istəmirlər. Yox, amma mən tərsini deyərdim. Çünki biz o sorğular zamanı, o seminarlar zamanı qadınların, qızların əksəriyyətini həqiqətən də çox... Siyasətlə məşğul olmaq istəyirəm. Biz o araşdırmalar aparanda nəyə görə... Olsunlar, kimdə qarşılarını kəsək? Yox, bilirsiniz nəyə görə? Ölkədə əlverişli mühit olmalıdır bunun üçün. Əslində, insanlar özü bu mühiti yaratmalıdırlar. Bizə onunla bağlı, bilirsiniz nəyə görə əslində... Məsələn, bu insanlarda bununla bağlı çox az vətəndaş cəmiyyəti məşğul oldu ki, insanlara bu bacarıq və vədişləri öyrətsinlər. Məsələn, bəzən görürsən ki, sənin gördüyün bir iş... Məsələn, başqa bir dövlətin bir institutun ideyasıdır. Məsələn, başqa bir inkişaf eləmiş ölkə həmin ideya əsasında artıq böyük bir institut formalaşdırıb. Cəmiyyətin müəyyən problemlərini araşdırmaqla məşğuldur və cəmiyyətin strategiyasını müəyyənləşdirir. Amma sənin ölkəndə bu sadəcə bir ideya olaraq qalır. Bax, bizim qızlarımız da həmin o kağız üzərində qalan ideyalar kimidir. Məsələn, mən niyə görə Rusiyayla niyə bunu müqayisə elədim? Məsələn, Rusiya kəndlisi ilə Rusiya aya uçan Rus bir kosmonavtı. Yəni, orta bir təbəqə olmadı bu ölkədə. Ona görə də bugün biz bizim qonşu ölkəmizdir və biz də o rejimdən qopub gəlmişik. Biz eyni düşüncədəyik. Bizim, məsələn, yüksək texnologiyaları kəşf eləyən alimlərimizin imkanlarından Yaponiya, Çin, ən yüksək inkişaf eləmiş ölkələr öz
texnologiyalarında inkişaf eləyir. Amma Azərbaycan cəmiyyətində isə demək olar ki, bu insanlar bu sistemi formalaşdırması üçün heç bir imkan yoxdur. Məsələn, Lütfüzadə, Rafiq Əliyev onların proyektlərini siz bilirsiniz ki, bugün nə boyda insanlar və son 80-ci ildən sonra Yaponiya, məsələn, tutaq ki, Çin nə qədər inkişaf elədi bu texnikanın inkişaf nəticəsində. Amma bəlkə tək elə rejimlər deyil, sistemlər deyil günahkar. Bəlkə insanların özü də günahkardır bu məsələdə. Təbii, mən ümumiyyətlə bu məsələdə insanları, bəzən insanlarla, biz qadınlarla seminar keçirəndə bu cəmiyyətdə... Çünki insanlar laqeydləşir, həm özlərinə qarşı, həm başqalarına qarşı. Çünki... Heç kim heç nəyə qarışmaq istəmir, heç kim heç kimə can yandırmaq istəmir. Bəzən biz danışılanda ki, məsələn, müqayisə götürək, niyə bu qədər Almanya inkişaf elədi? Məsələn, 2-ci dünya müharibəsində siz özünüzə sual verin ki, məsələn, darmadağın oldu bu ölkə. Məsələn, hətta bugünkü Rusiya hətta Almanya bayram saçdı və qalib gəldi. Məğlub bir ölkə oldu Almanya. Amma biz bugün hələ də yenə də bəzi məclislərdə görürsən ki, Almaniyanı tənqid edirlər ki, məsələn, orada insan haqları pozulur, ümumiyyətlə, Almaniya iqtisadi cəhətdən o qədər inkişaf etməyib filan. Amma buna baxmayaraq, yenə də ölkə, xalq öz sistemini formalaşdırır. Almaniyada həkimlər rüşvət alır. Bilirsiniz, nəyə görə mən bunu misal çəkdim? Bu, biraz təbii ki, çox göbut bir misal olur. Amma biz ümumiyyətlə, mən həmişə seminarlarımızda olanda deyirik ki, biz heç vaxt nəsə hər hansı bir iqtidar və yaxud da ki, kimisə üzərinə bir məsuliyyəti qoymaq deyil. Əgər bugün bu xalqla və bu tərpənişlə, bu düşüncə ilə, Obama bizə prezident gəlsə, biz yenə bu cür idarə eləyəcək bizi. Yəni, prezident və yaxud da ki, yuxarıdan təpədən idarə olunan cəmiyyət heç vaxt gələcək üçün yaxşı nəticələr vermir. O cəmiyyəti vətəndaş özü idarə etməlidir. Vətəndaş özü prosesin içində olmalıdır. O qanun yazanda vətəndaş o prosesin içində olmalıdır. Və bugün çox təəssüf olunan odur ki, heç millət vəkilləri o qanun vericilik prosesində öz iştirak eləmir az qala. Məsələn, bugün o münasibətləri tənzimləyəcək hər hansı bir hüquqi normativ sənədlərin hazırlanmasında belə sanki laqeyd yanaşırlar. Biz hüquq müdafiə işində bu çətinlikləri, bu boşluqlardan insanların nə qədər əziyyət çəkdiyini görürük. Hətta hakimlər bəzən deyirlər ki, biz artıq bezdik, nə qədər qanuni və ədalətsiz qərar qəbul edəcəyik biz. Yəni, bu ədalətsizlik anlayışının ortada olmamasının səbəbi məhz o prosesdə insanın iştirakını etməməsidir, insanın marağının ümumiyyətlə cəmiyyətdə görünməməsidir. Yəni, bugün vətəndaşın marağı, onun problemləri, bugün həmin onun idarə edən siyasətin içərisində deyilsə, artıq o siyasət onun üçün deyil. Məsələn, ölkədə təbii ki, çox mütərəqli... Amma bəlkə vətəndaş özü maraqlanmır. Vətəndaşı maraqlandırmaq üçün... Bəlkə öz dəyərini, öz haqqını, özü axtarmır cəmiyyətdə. Biz yenə mən o nöqtəyə gəlirəm ki... Az aşım, ağırmaz başım. Bilirsiniz, biz o nöqtəyə gəlirəm ki, biz o toplumuq ki, biz yuxarıdan idarə olunan bir cəmiyyətin bir parçasıyıq. Yəni, son 100 ilin bizim həqiqətən də bu vərdişləri formalaşdırıbdır. Amma ayrılandan sonra, müstəqillik qazanılandan sonra isə artıq vətəndaş cəmiyyətinin formalaşması ilə bağlı cəmiyyətdə aktiv iş gitmədi. Bax, bizim ən çox narahat eləyən budur. Məsələn, az təşkilatlar, az layihələr bu məsələnin gerçəkləşdirməsi o demək deyil ki, bütövlükdə bu Azərbaycan cəmiyyətini əhatə eləyir. Məsələn, bunun üçün televiziya proqramları, məsələn, ictimai kanal çox sevindi ki, ictimai kanal açılır və bu kanal yəqin ki, ictimaiyyətin kanalı olacaq. Yəqin ki, burada sosial danışma proqramları olacaq, burada insanların problemləri müzakirə olacaq və sosial danışma proqramları olanda istər-istəməz o problem gün üzünə çıxır. Ən azı bir deputat, bir dövlət məmuru narahat olur ki, bu məsələ həqiqətən cəmiyyəti narahat eləyən məsələdir. Onun üzərində bir işləmək lazımdır. Təsəvvür edin ki, bunun heç biri bugün gün üzündə deyil. Yəni, sadəcə insanların şəxsi məsələlərini gündəmdə saxlamaq və yaxud da ki, bir qrup şo əhlinin gündəlik həyatını gündəmdə saxlamaq bugün sosial problemlərin həlli ilə bağlı məsələnin müzakirə etməsi deyil. Məsələ burasındadır ki, bizim ümumiyyətlə Azərbaycan ictimaiyyətinin gündəmini, onun sosial, siyasi, mədəni, kültür problemlərini müzakirə edən bir əməlli başlı problemin, yəni proqramın şahidi olmuruq biz. Və bu həqiqətən də çox ağırdır. Yəni, biz buna görə xalq istəyən bir anlayışı yoxdur. Xalq istəyir. Sadəcə xalqa o istəyin forma metodları öyrədilməlidir, aşılanmalıdır. Məsələn, 1964-cü ildə Amerikada insan haqları ilə bağlı qanun qəbul olundu.
Məsələn, bizdə həmişə Amerika hüquqşünasları bunu çox gözəl itiraf edirlər ki, Vietnam müharibəsinə qədər Amerikada da belə, məsələn, bəzi vaxtlar qanunlar işləmirdi, bürokratik əngəllər var idi, məmur özbaşınalığı mövcudu. Təbii ki, bizim səviyyədə olmasa da müəyyən problemlər var idi. Amma Vietnam müharibəsindən sonraki qara dərilər artıq mübarizəyə başladı. Artıq baxdılar ki, ölkənin idarə edilmə səviyyəsi düşür və insan hüquqları ilə bağlı qanun qəbul etdilər. Və bu qanun işlənməsi üçün bütün ən ucqar kənddə belə onun üçün nəzarət mexanizmləri qurdular. Və gördülər ki, həqiqətən bu qanun işləyəndən sonra ölkə saat kimi işləyir. Həqiqətən də heç bir yerdə hər hansı bir göbut qanun pozuntuları baş vermir. Və digər qanunların da gördülər ki, yaxşı bir metoddur və digər qanunlar da bu baxımdan işlək hala gəldi. Amma bizim ölkəmizdə ümumiyyətlə bununla bağlı heç bir cəhd yoxdur. Məsələn, mən düşünürəm ki, bugün məsələn, Azərbaycandakı mövcud problemlərlə bağlı heç müxalifət oturanda belə bir dəyişiklik, məsələn, əməlli başda sosial dəyişikliyə nəticə verə biləcək, siyasi münasibətləri tənzimləyə biləcək, hər hansı bir qanun layihəsi çıxartsınlar, sensasiya yaratsınlar, bu prosesdə vətəndaşın iştirakına maraq oyatsınlar, mən belə bir hadisənin şahidi olmuruq. Buna görə də vətəndaş artıq sanki küsüb, əlaçsız, məsələn, tək-tük insanlar öz fikrini ifadə edir və bununla da sanki işini bitmiş hesab edirlər. Belə bir toplum idarə edənlərin gözündə necə görünür? Bax, misal çəkdim bayaqlarım intiharlarda misal üçün ölkədə bu qədər intiharlar baş verir. Yeri gəlmişəm bu günlərin bir gənc xanım da hansı ki yəni fotoları yayılıb sosial şəbəkələrdə həmin xanımın həddən artıq çox gözəl xanımdır. Gənc də bir xanımdır. İntihar edib və bu intihar xəbərləri günü gündən çoxalmağa başlayır amma bununla bir maraqlanan, bunun bir səbəbləri ilə maraqlanan yoxdur. Və yaxud da ki digər misallar çəkə bilərəm. Bank kreditləri ilə bağlı dalbadal insanlar özlərinə od vurub yandırırlar. Bu da intiharların bir növüdür. Amma yenə də heç kim bununla bağlı danışmır. Ölkədə bir qədər yüksək nüfuzu, belə deyək, yüksək rangı olan şəxs, xalq artisti və yaxud da ki, belə deyək, xalq yazıcısı və yaxud da ki, digər, yəni belə insanlar belə istədikləri adamı hədələyib, hətta onu həbs elətdirə bilirlər. Yəni, bunun istəyirəm ki, siz bir növ portretini cızasınız. Belə toplumlar idarə edənlərin gözündə necə görünür? Bilirsiniz, idarə edənlər, yəni sadəcə onların əmrinə tabi olan bir təbəqə, yəni onların əmrindən çıxa bilməyən, sadəcə onların çəkdiyi cizgidən kənara çıxa bilməyən toplum. Əslində, bunlar niyə belə formalaşır? Bilirsiniz, insanlar ilk gözünü açdığı ailə olur. Bəli. Ailə münasibətləri cəmiyyətin ilk məhəkdaşı deyirlər. Uşaq ata-ana münasibəti və atanın övladı olan münasibətləri cəmiyyətin əsas göstəricisidir. Mən çox təəssüf olunan odur ki, bugün özünü itibar eləyən həmin o cavanlarımız ailədə yəni kamil formalaşa bilmir ki, bəzən görürsün ki, müəyyən bir mərhələni adlaya bilmir. Və bugün cəmiyyətdə bununla bağlı, hələ mən bir dənə ictimai siyasi bir institutun olduğunu görmürəm ki, Azərbaycan cəmiyyətini araşdırsın, onun problemlərini ortaya çıxartsın və bu intihar səbəbləri ilə bağlı müəyyən bir hər hansı bir hesabat qoysun ortalığa ki, bunun səbəbləri nədir? Bəlkə heç iqtidarda deyil, bəlkə toplumun özündədir bu. Məsələn, məsələ burasındadır ki, ölkədə bu qədər sosial nüstlar var da. Məsələn, bugün sosiologiya ilə məşğul olan, böyük elm araşdırmalı olan insanlar var. Məsələn, bir oturub bir yerdə, istər müxalifət partiyaları olsun, iqtidar partiyası olsun, yəni bugün həqiqətən də bu dövlətin sorumluluğunu, öhdəliyini götürən insanlar var da ki, məsələn, cəmiyyətdə özü üçün iddialıdır ki, mən bu cəmiyyətin idarə olunmasında daha kamil daha amma bu insanların bir araya gəlib biz niyə cəmiyyətimiz bu vəziyyətdədir? Niyə insanlarımız intihar eləyir? Hətta məktəb yaşında uşaqlar, 13 yaşında, 14 yaşında, hətta özünü belə həyatda özünü tapa bilməyən insanlar özünü intihar eləyir. Bu, hər kəsin narahat eləyən bir məsələ olmalıdır. Amma çox təəssüf olunan odur ki, bugün bizim Azərbaycan cəmiyyətində bu problemləri araşdıran doğru düzgün ictimai siyasi nüstlar yoxdur. Məsələn, tutaq ki, mən sosiologiya ilə bağlı tədris eləyirəm. Auditoriya gedir, sosiologiya ilə bağlı çox gözəl, məsələn, tutaq ki, mütəxəssislər yetişdirirlər, elmlər doktor olurlar. Bəs Azərbaycan cəmiyyətinin sosial münasibətləri ilə bağlı, niyə müəyyən bir məsələlər ilə bağlı münasibət bildirmirsiniz? Niyə siz həmin o sos siqnalını çağırmırsınız? Niyə məmurlarla bağlı? Yəni, demək istəyirəm ki, ölkədəki sosial-siyasi münasibətlər ilə bağlı doğru düzgün analitik hər hansı bir rəy yoxdur ortalıqda. Bax, bu çox ciddi bir problemdir. Ona görə mən düşünürəm ki, bu məsələ ilə bağlı cəmiyyətdə, məsələn, mən indi ən çox hüquq müdafiəsindən məşğul olduğuma görə, mən
İşləyirəm, məsələn, daha çox zorakı ailələr, məsələn, ta ki, boşanan ailələr gəlir. Təsəvvür edin ki, bizim icra hakimiyyətlərində bilirsiniz ki, az yaşlarla işləyən şöbə var, qayyumluq şöbəsi var və onların böyük bir hissəsi də həmin mübahisəli məhkəmələrdə rəy verməsə əgər, o məhkəmənin heç bir hüquqi əsası olmur, bu qədər səlahiyyətlidirlər. Təsəvvür edirsən ki, bu insanlar bu səlahiyyətin sahibidirlər, öz məsuliyyətlərini dərk etmirlər. Məsələn, boşanan zaman bəzən görürsən ki, qadın öz uşağını atasına göstərmir. Düşmən ruhda böyüdür. Əgər bəli, ata güclüdürsə, bu anaya qarşı düşmən ruhda böyüdür. Və mən bu gün Səbali rayon icra hakimiyyətinin həmin qayalı şöbə əlaqə saxlayıram. Məktəblə əlaqə saxlayıram, 6 nömrəli məktəblə. Soruşuram, sizi narahat eləmir bu məsələ? Sizin şagirdiniz, bu gün məktəbdə təhsil alan şagird anasına göstərilmir. Və anasına düşmən ruhda böyüdülür. Və yaxud da sizin icra hakimiyyətinin hər hansı bir vətəndaşı, yəni icra hakimiyyətinin, yəni səlahiyyətinin sorumlususan, yəni bugün o uşaq atası ilə görüşmür və atasını nifrət edən uşaq sabah necə vətəndaş olacaq? Sabah bu uşaq çox rahatça özünü intihar eləyəcək müəyyən bir çətinliyə düşəndə. İnsanlara sevgisi olmayacaq, insanlara sevgisi olmayacaq. Bu insan çox rahat, yəni insanın sevgisi atasından, anasından başlayır. Uşaq bu sevgidən, körpə yaşdan məhrum olursa və bugün Azərbaycanda dövlət qurumlarını bu məsələ narahat eləmir. İnanılmaz dərəcədə mən o qədər, hər gün çox narahat oluram bu məsələdə ki, bizim uşaqlarımız hansı cəmiyyətdə yaşayacaq? Bugün dövlətin heç bir sorumlusu, hətta mən bir dəfə Abşeron rayonu icra hakimiyyətində belə bir məsələni müzakirə olunanda, mən irə tutanda, deyirsən, Əqət xanım, bizim heç maaşımız yoxdur ki, biz ictimai əsaslarla işləyirik burada. Dedim, əgər siz ictimai əsaslarla işləyirsinizsə, siz deyin ki, biz işləmirik, maaşımız azdır. Qoy dövlət görsün ki, bu sahədə işləyən yoxdur, ən azı ora səlahiyyətli adamlar qoysun, maaşını artırsın bu insanların. Siz sorumlu ailələrlə işləyirsiniz və orada həssas uşaqların ilk dünyaya gözünü açan uşaqlar bu zorakı mühitdə ədalətsiz münasibətlərlə qarşılaşır. Siz də buna sadəcə seyirci kimi baxırsınız. Siz gələcəyin ən böyük təhlükəsini siz yetişdirirsiniz. Siz bunun iştirakçısı olursunuz birbaşa. Ona görə demək istəyirəm ki, insan dəyəri yəni ailədən başlayır. Cəmiyyət bunu inkişaf elətdirir. Yəni dövlət və iqtidar da, yəni müəyyən dönəmlərdə iqtidar da bunun sorumluluğunu daşımalıdır. Yəni, çox təəssüf olunsun ki, bizdə bu ardıcıllıq ümumiyyətlə yoxdur. Sanki hər kəs özünü bu problemdən kənarda, mənə aid deyil kimi, hər kəs öz həyatını yaşayır. Bu ümumiyyətlə, Amma bu bir tərəfdən də belə deyək də, bir qədər pis çıxsa da, bir qədər azğınlaşmaya da səbəb olur. Yəni, digərləri bir qədər əvvəl mən dediyim kimi yüksək vəzifə tutan və yaxud yüksək ranklı insanlar, yüksək nüfuza malik olan insanlar bir qədər əxlarının altı yer alır. Yəni, el misalı ilə desək, onlar elə bilirlər ki, insanlara nə istəsən etmək olar və bunun arxasında kimsə varsa və yaxud da ki, insan kimsə əzə bilərsə, bunu heç kim heç nə deməyəcək. Çünki ölkədə... Bunun sonu nədir? Bunun sonu, yəni anarxiyadır. Həqiqətən də çox cəmiyyətdə bir ədalətsizliyin həqiqətən baş alıb getməsi, bugün yəni insan dəyərinin aşağı düşməsi, çox ciddi qarşı durmalara gətirib çıxardılması. Yəni təsəvvür edin ki, bugün çox yaxın qohumlar bir-birini çox sadə məsələlərlə bağlı artıq öldürə bilirlər. Yəni, öncə bu insanlar, məsələn, təxminən 10-15 il əvvəl bu insanlar bir yerdə yemək süfrəsində oturan insanlar, çox yaxşı bir-birinə anlaşan qohum əqraba bugün bir-birini öldürməklə məşğuldurlar. Yəni, sürətlə bu sistem dağılır və çox təhlükəlidir bu. Və bugün istər imkanlı məmur olsun, çox böyük maddi cəhət imkanları olan insanlar olsun, bunlar bu münasibətlər pozulduqca mütləq bir ucuda bunlara deyəcək. Heç də heç kəs bu məsələdən sığortalanmayacaqdır. Çünki elədir ki, bu sənin qonşundur bu insan, bu insan sənin iş yoldaşındır. Yəni, biz bunu belə düşünməliyik. Hər kəs o problemi öz evin içində görməlidir. Bunun maddi imkanı, səlahiyyəti hansı səviyyədə olur-olmamasının asılı olmayaraq. Yəni, hər kəs bu məsələdə düşünməlidir ki, bu mənim evimin içindədir bu problem. Ona görə də mən düşünürəm ki, bugün özünü iddialı hesab edən və cəmiyyətin idarə olunmasında özünü daha ağıllı, və yaxud da ki, bu cəmiyyətin dar olunmasında məyyən səlahiyyətli olan adamlar düşünməlidir bugün bununla bağlı. Mütləq bu institutları formalaşdırmalıdırlar və bu institutların nəticələrini ortaya qoymalıdırlar, tənzimləmə mexanizmləri işlənməlidirlər. Məsələn, mən düşünürəm ki, məsələn, bizdə qanunlar qəbul olunur
Məsələn, tutaq ki, siz deyən kimi də bugün o intiharların əksəriyyəti də ki, məsələn, əksəriyyəti bəzən ailədə hüquqlarının doğru, düzgün, münasibətlərin doğru, düzgün olmadığına reali gəlir. Qorxur bəzən, özünü ifadə edə bilmir. Yəni, orada bəzən zorakı mühitdə böyüyür. Fikirləşir ki, mən bu fikirlərimə görə əgər ifadə edə bilsəm, məni öldürərlər və yaxud da ki, hər hansı bir zorakılığa məruz qalaram. Yəni, özünü ifadə edə bilmir və aciz qaldığı məqamda son anda özünə gücü çatır. Ona görə, məsələn, bizdə məşə zorakılığı haqqında qanun qəbul olundu və o qanunda göstərdilər ki, digər qanunlarla uyğunlaşdırılır, amma bununla bağlı heç bir dəyişiklik yoxdur. Ən maraqlı burasıdır. Parlamentdə oturan elə insanlar bunu, mən bu sualda onlara verirəm. Əgər sən bu qanunda göstərmirsən ki, bu cinayət məcəlləsi, yəni uyğun, qanunlarla uyğunlaşdırılır. Nədən indiyənə qədər siz məşə zorakılığını hələ də cinayət əməli kimi tanıb və onun tənzimlənməsində bu qanunun bir kağız parçası deyil, işlək bir mexanizmə çevirmirsiniz. Məsələn, Masallıdan, Cəllabaddan, Yardımlıdan, Lənkərandan, yəni mən ad çəkmirəm rayonlarında, yəni bu səpkidə olan zorakılıqlar çox müxtəlif bölgələrdən gəlir. İnanılmaz hadisələr baş verir. İnanılmaz hadisələr baş verir və uşaqları valideynlərin əlindən alınır bu formada və yaxud da ki, analıqda hüquqla məhrum etməklə bağlı heç bir sübut və dəlil olmadan belə hətta. Bir qədər toplumlaşdıraq söhbəti, həm də çox az vaxtımız qalıb, mən istəyirəm bu məsələlərdə sizə münasibət öyrənim. Sədaq xanım, regionlarda ard-arda bir neçə etiraz aksiyası baş verdi və yəqin ki, həmin rayonlara məsul şəxslərin açıqlamaları ilə tanış oldunuz. Sanki insanları təhqir edirlərmiş kimi. Belə deyək, bir nümunə var Lənkəranda baş verən etiraz aksiyasından sonra Lənkəran rayon icra hakimiyyətinin ilk açıqlaması çox böyük səsküyə səbəb oldu və sosial şəbəkələrdə bunu məsxəriyə qoymağa başladılar. Güya ki, insanlar spirtli içki kartla satışı olduğu üçün etiraz etməyə başlayıblar. Lənkəran cənub zonasıdır və hamı da oranı bir qədər dindar region kimi tanıyır. Amma buna baxmayaraq, spirtli içkilərə sanki belə bir açıqlama verdilər. Və digər misallar da var bununla bağlı. Mən istəyirdim, qısa formada bu, misal üçün, etiraz aksiyalarında deputatlardan biri çıxdı, dedi ki, geçsinlər soğan əksinlər, dolansınlar. Yəni, belə misallar da var. Artıq qarşısındakı insanın da deyil, toplumu belə aşağılamağa cəhdlər var. Bunlar hardan cəsarətlənir? İnsanların öz dəyərini tələb etməməsi və yaxud da ki, bilməməsindən, yoxsa nəyəsə ümumiyyətlə arxalanırlar? Yox, onların əsas, bu cür davranmaların əsas səbəbi odur ki, onlar insanlardan asılı deyillər. Əgər onlar seçilmiş olsaydı, bugün, məsələn, o Lənkəranda bələdiyyə nüsusları güclü olsaydı ki, onlar seçki əsasında formalaşır. Yuxarıdan, yəni, sovet rejimi kimi yuxarıdan idarə olunmur. Yəni, polislərin mühafizəsi, bəlkə bugün dövlət idarəliyən adamlar polislərlə mühafizə olunur. Heç bir vətəndaş o məmura yaxınlaşa bilmir. Və bu hamısı ona arxayınlanır. Mən onlar arxayındılar. Məsələn, bugün mən çox təəssüf elədim ki, həqiqətən millət vəkili soğan əkib dolansınlar. Əgər bugün həmin, məsələn, deyəsən, Aqil Abbas edir bu fikri ifadə edən. Və Aqil Abbas da bilirsiniz ki, Aran bölgəsinin Ağcabədi rayonundandır da, deyəsən, millət vəkili. Ağdam rayonundandır. Ərazi, qarışıq ərazi ilə. Deputat olduğu regionu bilmirəm doğrusu. Mən haradasa o bölgədəndir ki, hansı ki, o insanlar soğan əkməklə həqiqətən də. O soğan əkilən insanlara imkan verirlərmi ki, olsa əkdikləri soğanı normal satıb ailəsini dolandırsın? Yəni, bugün o seçilməyən insanlar, onun vətəndaşın seçkisinə, səsinə möhtac olmayan insanlar artıq vətəndaşla bu cürə danışırlar. Ona görə, vətəndaş o seçkidə aktiv iştirak edilmiş olsaydı və həqiqətən də özünün, onun tanıdığı insanı seçmiş olsaydı, artıq həmin millət vəkili bugün heç vaxt, heç bir cəsarətə sahib olmazdı ki, o fikri ifadə eləsin və onu aşağılasın. Yəni, bu əslində ondan irəli gəlir ki, bugün ölkəni idarə edən məmurlar heç biri seçki əsasında, sanki öhdəlik götürmüyor. Bu təyin olunub ora, istədiyi kimi də, istədiyi formada cümləsini ifadə edir, istədiyi formada öz dəyərlərinlə cəmiyyəti idarə edir. Cəmiyyətin dəyərlərinə görə cəmiyyəti idarə etmir. Özü necə düşünürsə, özün əxlaqı hansı səviyyədədirsə, özü hansı formada düşünürsə, o cür idarə edir. Cəmiyyətin idarə olması əksinə vətəndaşın orada aktiv iştirakından olmalıdır, seçkilər əsasında olmalıdır. Məhz bizdə bu institutlar hələ formalaşmadığına görə həqiqətən çox ağırdır ki, bugün biz bu Yəni, bu cəmiyyətin şahidi oluruq, bu idarəçiliyin şahidi oluruq ki, məmur həqiqətən də öz vətəndaşına bu qədər aşağılayıcı, bu qədər onun
təhqir edəcək səviyyədə belə ifadə işlətməkdən çəkinmir. Təşəkkür bildirəm sizə xanım. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız hüquq müdafiəçisi Sədaqət Paşayev idi. Biz bir çox aktual məsələlər barəsində danışırdıq. Aktual verilişdə burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.